Dəyərli dostlar, çox əla qiymətli satışa çıxan məktəbin, bağçanın, Araz marketin düz yanında yerləşən belə bir 4 otaqlı, qapısının ağzında kimi asfalt yol olan kupçalı belə bir həyət ev çəkib göstərirəm. Birinci mərtəbə və ikinci mərtəbə monolit betondur. Sonda sizə evin çöl görünüşünü göstərəcəm. Bura mətbəx sahəsidir. Bütün sayğaclar qoyulub, evin və torpağın çıxarışı var. Bura evin yan tərəfi də kombi aparaturla quraşdırılacaq və qaz xətti mətbəxə daxil edilib. Deməli, ümumilikdə 4 otaqdan ibarətdir. Birinci mərtəbə bütün elə istif oldu. Buranı bir daha göstərim sizə. Qonaq otağı burada yerləşir. 3 mərtəbənin sanitar qovşağı. Sonda sizə evin çöl görünüşünü göstərəcəm. Duş kabin üçün də yer ayrılıb, 2 ədəd trap qoyulub. Kollektor sistem burada yığılıb, birləşən betondan yığılıb. Masazı da yerləşir 6 nömrəli məktəbin, Araz marketin düz yanındadır. Qeyd edim ki, 6 nömrəli məktəb Tamstorun arxa tərəfinə düşür. Tamstordan 1 kilometrlik məsafədədir. Yüksək, hündür, rütubətsiz, əla bir ərazidir. Deməli, daimi yaşayış məskənidir. Çoxlu yaşayış var. Bu hissədə qaz, su, işıq fasiləsizdir. Mərkəz kanalizasiya var. Bura böyük yataq otağı. Buradan mən sizə məktəbi göstərəcəm. Araz marketi göstərəcəm. Baxın, bu gördüyünüz çox şüşəli hündür bina məktəbdir. Arası 100 metrdir. Bunun yanındakı Araz marketdir. Və ki, bütün növ ictimai yaşayış obyektləri aptekindən, qəssab dükanından, tikinti materiallarından tutmuş bütün növ ictimai yaşayış obyektləri qısa ayaq məsafəsindədir burada. Növbəti dördüncü yataq otağı. Bir və ikinci mərtəbə monolit beton, cüt kubik, əvvəldən axıracan tək divar söhbəti yoxdur. İkinci mərtəbənin yekunda beton kəməratlı. Burada sanitar qovşaq üçün də 2 ədəd trap qoyulub, yəni istədiyiniz vaxt duş kabinə yığa bilirsiniz. Evin çöl görünüşünü də sizlərə göstərim. Qapısının ağzına kimi asfalt yoldur. Tam yaşayışlı bir ərazidir. Həyətyanı sahə bu qaydadadır. Qiyməti 110 bində Masazada 6 nömrəli məktəbin yanında yerləşir. Bütün kommunallar mövcuddur. Burada 2 ədəd ev var. Hər ikisi satışdadır. İkisi də eyni qiymətdə gəlib götürə bilərsiniz. Ərazinin ən münasib qiymətə təklif olunan evlərindəndir. Güclü tələbat olan hissədir. Baxın, su sayğacı, qaz sayğacı. Bu da işıq sayğacı, qeyd etdiyim kimi burada iki evimiz var. Qapısının ağzına kimi də asfalt yolu. Alıcılarla qiymətdə razılaşmaq mümkündür dəyərli dostlar. Əlaqə nömrəsi 077 744 36 33. Sağ olun. Hələ.